Təhsil komandası Yunus fəaliyyətinə davam edir. Biz bu günləri Gəncə şəhərində Bəhramlılar ailəsinin qonaqlarıyıq. Buyur özün təqdim edək. Mən Bəhramlı Akşin Bəxtiyarovlu 27 nömrəli məktəbin 802 sinifində təhsil alıram. Çox gözəl. Dərsdə söz düşmüşkən, Akşin, mən sənə dərslə bağlı bir iki sual vermək istəyirəm. Sən ən çox sevdiyin dərslər və müəllimlər? Mənim ən çox sevdiyim dərslər əsasən tarix və riyaziyyat fənləri üzrədir. Nəsə olaraq da həmin fənləri müəllimlərini çox sevirəm. Çox gözəl. Bəs arzuladığın peşə sənət? Əsasən Daxili İşlər Nazirliyi orqanında işçi olmaq istəyirəm. Çox gözəl. İnşallah ki, istədiyin yerlərə ucalarsan. Akşin, biz bilirik ki, sən ən gözəl, dəyərli vaxtlarını dərslərə xərcləyirsən. Dərslərindən boş qalan vaxtlarında nə iş görürsən? Əsasən kitab oxuyuram, bəzi hallarda internetdən müxtəlif məlumatlar araşdırıram. Hobbi olaraq bəzən fizika ilə bağlı bəzi kimyəvi şeylər edirəm. Çox gözəl. Bəs sənin həyatda idealın kimdir? Özünə ideal tutmusanmı? Mənim həyatda idealım əsasən belə Daxili İşlər Nazirliyi orqanında işləyən qohumlarımız və yaxud əqrabalarımız bilir. Bəzi dostlarım da var. Onlar da polis olmaq istəyir. Onların mən idealım özü mənim. Çox gözəl. Akşin, biz sən tanıdı. Biz indi istəyirik ki, sizin ailəniz tanıdı. Ailədə neçində fərqsiniz? Biz ailədə 4 nəfərdik. 4 nəfərsiz kimlərdir? Anam, atam, bacım və atamın adı soyadı və dəyişiklə məşğuldur. Bəxtiyar Bəhramlı Nizamoğlu işıq idarəsində nəzarətçi mühəndisi olaraq işləyir. Bəs anan? Anam 31 nömrəli məktəb. Anam Ayşən Bəhramlı Zirəddin qızı 31 nömrəli məktəbdə təşkilatçılıq üzrə məktəb direktorunun müavininin vəzifəsində işləyir. Bəs bacın? Bacım isə 31 nömrəli məktəbin 3-cü sinifində təhsil alır. Çox gözəl. Biz səni və ailəni tanımağımıza çox şadıq. Akşin, sən bilirsən ki, bizim iki düşmənimiz var. Biri gözə görsənən, biri isə gözə görsənməyən. Gözə görsənən düşmənlərimiz yağı düşmənlərimizdir. Yəni, sən onlar haqqında məlumatın var. Gözə görsənməyən düşmənlərimiz isə viruslar, xəstəliklərdir. Sən buradan öz yaşlarına nə demək istəyərsən? Yəni, virusları özlərini necə qorusunlar? Mən buradan öz yaşlarına bir tövsiyə verim ki, bildiyiniz kimi bu günlərdə koronavirusla biz mübarizə aparırıq. Bu mübarizədə əlbəttə ki, yəni, bu virusa yoluxan da olub, yoluxmayan da. Amma lakin biz öz həm immunitetimizi, həm öz gələcəyimizi düşünmək naminə biz koronavirusa yoluxmamaq üçün bu müəyyən qaydalara əməl etməliyik. Mən buradan öz yaşlılarıma tövsiyə verirəm ki, onlar evdən bayıra çıxmasınlar, tez-tez spirtlənsinlər, maskalardan və əlcəklərdən istifadə etsinlər, məsafə saxlasınlar. Məsafə saxlayaraq təmizlik əməllərinə riayət etsinlər. Çox gözəl. Akşin, gözə görünməyən düşmənlərimizdən danışdıq. İndi isə gəl gözə görünən düşmənlərdən danışaq, yağı düşmənlərdən. Azərbaycan bilirsən ki, bu aralar zəfər sevincini yaşayır. Bizim torpaqlarımızın yarısı işğaldan azad olunubdur. Neçə faiz işğaldan azad olunub, bilirsən mi? 20 faiz. 20 faiz işğaldan azad olunubdur. Bəs hansılardır? 20, yəni əsasən Qarabağ, Dağlıq Qarabağ və ətraf ərazilər. Onlar adlarını da deyə bilərsən mi? Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Kəlbəcər, Laçın, Şuşa vəsairə torpaqlarımız işğaldan azad olunmuşdur. Çox gözəl. Sən bilirsən ki, bizim torpaqlarımız Müzəffər ordumuzun, Ali Baş Komandamızın
seyir nəticəsində işğaldan azad olunubdur. Bu yolda çox şəhidlər düz oldu. Qanlarından, canlarından keçən igid oğullarımız var. Sən onları tanıyırsan mı? Bəli, biz 2804 dənə şəhid verdik bunlardan. Mən onlara Allahdan rəhmət diləyirəm. Ailələrinə başsağlığı verirəm. Bir çox qazilərimiz oldu. Onlara da Allahdan şəfa diləyirəm. Bəli, düzdür, biz 2804 şəhidin hamısını tanıya bilmərik, amma onların hamısını biz qəlbimizə yazmışıq və onları asla unutmamışıq. Tanıdıqların adlarını bizə deyə bilərsənmi? Bəli, Muxtar Qasımlı, Xudayar Yusifzadə, Polat Həşimov, İlqar Mirzəyev, Dövlətzadə Cəbrayıl, İbrahim, Həsən, Rızazadə, Həsən, Mübariz, bunların içində mənim ən çox yəni belə qürur duyduğum insanlardan biri. İdeal onlar sağ bir insan kimi, hansı şəhidimizi, Mübariz İbrahimov. Onlar bilirsən ki, ən uca zirvəyə çatıblar, ən uca zirvədədirlər. Biz onların qarşılarına baş əyirik, ruhlarına Allahdan şad olmalarını diləyirik. Onların ruhları olsa şaddır ki, bizim Qarabağımız azad olunubdur. Çox sağ ol, bu günlər bizə süfrənizi açdınız, evinizi açdınız. Çağdaş təhsil komandası Gəncə şəhəri 27 sayılı tam orta məktəbin qabaqçı və nümunəvi şagirdi Bəhramlı Akşin Bəxtiyar oğluna ilim ən yaxşı fəxri fərmanla təltif olunur. Təbriklər, səsin ucalardan gəlsin. Çox sağ ol. Biz indi isə Bəhramlı Akşinin atasını tanıyaq. Buyurun mənim. Mən Bəhramlı Bəxtiyar Nizamoğlu. 1980-ci ildə 28 noyabrda Şəmkir rayonunda anadan olmuşam. Çox gözəl. Nə işlə məşğulsuz mənim? Mən hal-hazırda energetika üzrə elektrik mühəndisiyəm. Çox gözəl. Mənim oğlunuza necə bir xeyir duanız varmı? Yaqın gitsin üçün baş ucalığıdır ki, bu günlərimizin oğlunuzu görə fəxri fərmanla biz bura gəlmişik. Bəli, bu bizim oğlum olaraq mənim üçün sevinçlidir ki, bəli, mənim oğlum fəxri fərmana layiq görülübdür və bu fərmanı sizlərin də gətirməkdə, ona təqdim etməkdə təşəkkür edirəm. Çox sağ olun. Mən belə fikirləşirəm ki, bu fəxri fərmanın əsas məqsədi odur ki, mənim oğlumun çalışdığı zəhmətinin qarşılığında və özü də görür ki, çalışmaq, zəhmət çəkmək, çalışmaq, onun da öz dəyəri var ki, çox gözəl bəhrəsi olur. Bəhrəsi var ki, ona görə də fəxri fərmanla tərtib olunubdur mənim oğlum. Onun üçün fəxri edirəm, təşəkkür edirəm sənə. Çox sağ olun, biz sizi təbrik edirik, minnətdarıq ki, belə gözəl, ağlı, savadlı övlərdə sahibsiniz. Çox sağ olun, sizlərə öncədən təşəkkür edirəm. Sizin bu təhsil ocağının, təhsil, çağdaş təhsil jurnalının belə dəyərli, belə istedadlı, savadlı evlatlarımızı üzə çıxartmağınızda sizlərə də çox təşəkkür edirəm. Sizlərin də təşkilatın zəhməti var bunda ki, onu axtarırsınız, araşdırırsınız, bu tələbələri üzə çıxardırsınız. Yəni, onların zəhmətini dəyərləndirdiyiniz üçün sizlərə öncədən təşəkkür edirəm. Çox sağ olun mənim, biz də minnətdarıq, Allah razı olsun. Süfrənizi, qapınızı bizə açdığınız üçün də sizə təşəkkürlər edirik. Çox sağ olun, siz də borcunuzdur.
təhsil komandası Yunus fəaliyyətinə davam edir. Biz bu günlərim Samux rayonunun İstixana kəndində qonağıq. Budaqovlar ailəsinin qonağı. Buyurun şagirdə sizi tanıyalım biz. Mən Nazirim Budaqova Vüsal qızı. Hal-hazırda 26 saylı orta məktəb lisey kompleksinin 9-cu sinif şagirdiyəm. Mən Budaqov Zakir Vüsaloğlu Samux rayonu Qariyeri qəsəbəsinin 1 saylı lisey kompleksinin 8-ci sinif şagirdiyəm. Budaqov Əli Vüsaloğlu Samux rayonu İstixana kəndi ümumi orta məktəbin 4-cü sinif şagirdi. Çox gözəl, biz sizi tanımağımıza çox şad olduq. Dərsdən söz düşmüşkən, siz ən çox hansı dərsləri sevirsiniz, hansı müəllimləri sevirsiniz deyə bilərsinizmi? Buyur, gözəl. İngilis dili və biologiya. Hal-hazırda Sara və Nəzrə müəllim İngilis dili dərsimiz deyil. Biologiyanı isə müəlliməm dəyişməyinə baxmayaraq, hələ də təbəssüm müəllimə. Çox gözəl, bəs sən? Mən biologiya və coğrafiya, coğrafiya günay müəllim, biologiyada nicar müəllim. Mən Azərbaycan dilli riyaziyyatı və vəfə müəllimimi sevirəm. Çox istəyirəm. Azərbaycan dilli riyaziyyat və vəfə müəllimini daha çox sevirsəm. Çox gözəl. Bəs siz hansı peşənə sahib olmaq istəyirsiniz? Böyüyəndə hansı peşədə yerlənmək istəyirsiniz? Vəzifəniz olsun istəyirsiniz? Mən beyin cərrahı olmaq istəyirəm. Çünki Azərbaycanda savadlı həkimlərin professionallığının az olduğunu görürəm. Onun üçün beyin cərrahı olmaq istəyirsən. Bəs Hüquqşünas. Və sən? Əsgər. Hərbiçi olmaq istəyirsən. Çox gözəl. İnşallah ki, istədiyiniz vəzifəyə sahib olarsınız. Biz bilirik ki, siz ən dəyərli vaxtınızı dərslərinizə xərcləyirsiniz. Dərslərinizdən boş qalan vaxtlarda nə işləyirsiniz? Mən Quran oxumağı öyrənirəm. Quran oxumağı öyrənirsən. Çox gözəl. Allah sənə kömək olsun. Savadını inşallah genişləndirə biləsən. Buyur gözəl, sən nə edirsən boş vaxtlarında? İndiyə nə qədər Nobel mükafatı almış insanların hansı sahə üzrə aldığını və hansı kəşfləri eləyərək aldığını öyrənməyi sevirəm. Yəni təcrübələr toplayırsan. Və sən balaca? Mən isə şahmat oynayıram. Şahmat oynayıram. Nə gözəl bir məşğuliyyətdir bu. İnşallah sən də şahmat üzrə irəliyə gedərsən. Biz bildik ki, sizin arzuladığınız peşə nədir? Boş vaxtlarda nə işləyirsiniz? İndi isə mən sizin hobbinizi öyrənmək istəyirəm ki, görüm sizin hobbiniz nədir? Buyurun. Əslində hobbim çoxdur, amma arasında ən çox sevdiyim hobbim yəqin ki, yarışmalarda kimləsə rəqabət aparmaq, həmin yarışmaya hazırlaşmaq olardı. Rəqabət aparmağı sevirsən, çox gözəl. Bəsən? Mənim də hobbim futbol oynamaqdır. Futbol oynamağı çox sevirsən. Bəsənin balaca? Mənim isə hobbim idman etməkdir. İdman etmək, çox gözəl. Bəs sizin həyatda idealınız kimdir? Böyüyənə kimi oxşamaq istəyirsiniz? Kimi özünüzə ideal tutmuşsunuz? Fikrimcə, ideal insan yoxdur. Buna görə heç kimi oxşamağa çalışmıram. Çünki güclü insanlar başqalarının yolu ilə deyil, özü öz yolunu taparaq gedər. Buyur, sən. Mənim idealım özümə. Çünki mən boş vaxtlarımı dəyərləndirməyə xoşlayıram. Mən isə atama bənzəməyə istəyirəm. Nə görə atana bənzəmək istəyirsən? Çünki atam çox qayğı keçdi. Qayğı keç, zəhmət keç. Zəhmət keç. Atadır, çox gözəl. Gəlin sizinlə belə bir söhbət edək. Siz bilirsiniz ki, bizim iki düşmənimiz var. Biri gözə görsənən, biri isə gözə görsənməyən. Gözə görsənənlər yağ düşmənlərdir. Gözə görsənməyənlər isə xəstəliklər, viruslardır. Sən öz yaşlarına nə demək istəyirsən? Virusdan özlərini necə qorusunlar? Virusdan qorumaq üçün əvvəlcə məsafəni saxlamalı, daha sonra da gigiyena qaydalarına riayət eləməlidirlər. Bundan əvvəl də təmasda olduğu insanlara fikir verməlidirlər. Çünki biz xəstəlik keçirməsək belə, yəni yüngül keçirsək belə daşıyıcı olduq və başqalarına zərər verə bilirik ki, hansı ki həmin insanlar xəstəliyi ağır sürətdə keçirirlər və hətta onların ölümünə belə gətirib çıxara bilir. Buyursan. Maska taxmaq, məsafə saxlamaq və tibbi spirtdən istifadə eləmək. Tibbi spirtdən istifadə eləyib maska taxsınlar və məsafə saxlasınlar. Və sən balaca, öz yaşlarına demək istəyərsən? Mən isə demək istəyirəm ki, bacımla qardaşın dediyin kimi məsafə saxlamalıdırlar, tibbi spirtdən istifadə etməli, maska taxmalıdırlar və evlərindən heç kim demədən çıxmamalıdırlar. İcazə almadan evdən çıxmamalıdırlar. Tez siz əllərini yusunlar, gigiyen qaydalara riayət edib, ümumiyyəti gücləndirici meyvələrdən istifadə etsinlər.
Gözə görünməyən düşmənlərimizdən danışdıq. Gəlin isə gözə görünən yağı düşmənimizdən danışaq. Bizim torpaqlarımız bilirsiniz ki, işğal altından azad olunubdur. Azərbaycan öz qələbə sevincini yaşayır. Ali baş komandamız və müzəffər ordumuzun sayəsində. Neçə faiz torpaqlarımız işğaldan azad olunub? 20% torpaqlarımız işğaldan azad olundu. Hansı ki, ermənilər tərəfindən işğal olunmuşdu. Bunlar Xocalı, Xankəndi, Şuşa, Laçın, Ağdam, Ağdərə, Kəlbəcər və s. torpaqlarımız işğaldan azad olunubdu. Biz bilirik ki, bizim torpaqlarımız əskərlərimizin qanı, canı nəticəsində işğaldan azad olunubdur. Bizim şəhidlərdən tanıdığın var mı, Zakir? Çingiz Mustafayev, Mübariz İbrahimov, Polad Həşimov və s. kimi şəhidlər. Və s. kimi şəhidlərimiz canlarından, qanlarından keçərək torpaqlarımızı işğaldan azad edibdir. Əli, və sən gələcəyin hərbiçisi olaraq nə demək istəyərsən? Biz bir daha sübut etdik ki, Ali Baş Komandamızın dediyi kimi Qarabağ Azərbaycandı nida. Əlinin dediyi kimi Ali Baş Komandamız bir daha sübut etdi ki, Qarabağ Azərbaycanındır nida. Sadəş Təhsil Komandası adından Gəncə şəhəri 26 sayı tam orta məktəbin qabaqcı nümunəvi şagirdi olan Budaqov Zakir Vüsaloğluna ilin ən yaxşı fəxri fərmanı ilə təqdim olunur. Gəncə şəhəri 26 sayı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi olan Budaqova Nəzrin Vüsal qızı ilin ən yaxşı fəxri fərmanı ilə təqdim olunur. Çox sağ olun ki, bu günləri bizi evinizdən qonaq etdiniz, süfrənizi açdınız, sizə minnətdarlığımızı bildiririk. Biz sizi tanıdıq, inşallah ki, çağdaş təhsil izləyicilər də sizi tanıyır. Çox sağ ol, Əli. Bu günlərim qardaşını, bacını tək qoymadın, onlara qatıldın, onlara kömək oldun. Çox sağ olun. Siz də sağ olun. Sağ olun. Çağdaş Təhsil Komandası ilə öz fəaliyyətinə davam edir. Biz bu günlərin Gəncə şəhərinin İsmailova Fəridə Rəşad qızı gilin ünvanlarındayıq. Buyur, sizi tanıyaq. İsmailova Fəridə Rəşad qızı Gəncə şəhəri 3 sayı tam orta məktəbinin şagirdi, 8-5 sinifi. Fəridə, məktəbdən söz düşmüşkən mən istəyirəm ki, sənə bir iki sual verəm. Sən ən çox dərsdə hansı fənləri, məktəbdə hansı fənləri, hansı müəllimələri sevirsən? Azərbaycan dilində müəllim var, bir də rus dili müəllimi. Azərbaycan dili müəllimini, bir də rus dili müəllimini daha çox sevirsən. Yaqın ki, o fənləri də sevirsən. Biz bilirik ki, sən ən gözəl vaxtlarını, ən dəyərli vaxtlarını dərslərinə xərcləyirsən. Dərslərindən boş qalan vaxtlarını necə dəyərləndirirsən? Dərslərimin boş vaxtlarında musiqi ilə məşğul olurum. Musiqi ilə məşğul olursan. Bəs sənin hobbin nədir, bilmək olar? Hobbim? İdman. İdmanla məşğul olmağı özünə hobbi olaraq seçimsən. Sənin həyatda idealın var mı? Özünə bir ideal tutmuşsan da ki, mən böyüyəndən bu insana oxşayam, bunun kim olacaq? Mən həkim olmaq istəyirəm. Yapıq. Özümü oxşamaq istəyirəm. Yəni ki, idealın özünsən, çox gözəl. Bəs sənin arzuladığın peşə sənət nədir, bilmək olar? Mən arzuladığım peşə pilot olmaqdır. Pilot olmaqdır. Çox gözəl, inşallah ki, arzuna, niyyətinə çatar. Fərdə, biz səni tanıdıq, biz indi istəyirik ki, sənin ailəni tanıyaq. Ailəndən bizə söhbət edə bilərsən, ailədə necə nəfərsiniz? Ailədə 4 nəfər. 4 nəfər, çox güzel. Kimlərdir onlar? Bacım, qardaşım, anam, atam. Adlar, soyadları? İsmailova Gülyana, Rəşad qızı, İsmailova Gülnar, Qabil qızı, bir də İsmailova Salman, Rəşad qızı oğlu. Atan, anan? Atam, anam, İsmailova Gülnar, atam İsmailova Rəşad. Çox gözəl, biz səni və sənin ailə tanımağımıza çox şadıq. Gəncə şəhəri 3 sayı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi olan İsmailova Fəridə Rəşad qızı ilin ən yaxşı fəxri fərmanına tərtib olunur. Təbrik edirik səni, uğurların bol olsun, səsin ucalardan gəlsin. Çağdaş Təhsil Komandası yenə öz fəaliyyətinə davam edir. Biz bu günlərin Gəncə şəhərində Hüseynlilər ailəsinin qonağıyıq.
Buyur gülün, özü təqdim edin. Mən Hüseyinli Duyğu Şöhrət qızı, 27 sayılı məktəb liseyim, 5-5 sinif şagirdiyəm. Çox gözəl. Məktəbdən sözü düşmüşkən, Duyğu, mən istəyərəm ki, sənə belə suallar verim. Sən ən çox bilirsən ki, sənə rəqəmləri, hərfləri örgədən müəllimlərim var. Bəli. Sadəcə bir dənə Aygün Məmmədova. Aygün Məmmədova, o müəllimi daha çox sevirsən. Bəs hansı fənləri daha çox sevirsən? Mən ən çox ana dili, riyaziyyat, ingilis dili. Çox gözəl. Biz bilirik ki, sən ən dəyərli vaxtlarını dərslərinə xərcləyirsən. Dərslərindən geridə qalan vaxtlarda nə iş görürsən, necə dəyərləndirirsən? Mən boş vaxtlarımda kitab oxuyuram. Sonra çıxıb çöldə biraz fasilə, biraz çöldə gəzirəm, velosiped sürürəm, yenidən evə gəlir, yenidən kitab oxuyuram. Çox gözəl. Bəs sənin hobbin nədir? Mənim hobbim şəkil çəkməkdir. Mən şəkil çəkməyi çox sevirəm. Şəkil çəkməyi daha çox sevirsən. Bəs həyatda idealın varmı? Özünə bir ideal tutmuşsan mı? Mən özüm olmaq istəyirəm. Özün olmaq istəyirsən, çox gözəl. Bəs sənin arzuladığın peşə və sənət varmı? Böyüyənin hansı peşənin sahib olmaq istəyirsən? Bəli, mən hər gün anam və qonaq gedəndə sual verdikdə mən hər dəfə deyirəm, mən gələcəyin cərrah olacağım. İnşallah ki. Kəsib ehtiyacsız, ehtiyacı olan insanlara pulsuz əməliyyat edəcəm. Xeyrxah, bir cərrah, həkim olacaqsan, inşallah. Duyğu, biz səni tanıdıq. Biz indi istəyirik ki, sən ailəni tanıya. Ailən haqqında bizə danışa bilərsənmi? Mənim anam Hüseynova Miranə Çingiz qızı, atam Hüseynov Şöhrət Eldəniz oğlu, qardaşım Hüseynov Eldəniz Şöhrət oğlu, nənəm Hüseynova Sahilə Behbud qızı, mən də Hüseynli Duyğu Şöhrət qızı. Çox gözəl, biz səni və sənin ailəni tanımağımıza çox şadıq. Duyğu, gəl səninlə belə bir söhbət edək. Sən bilirsən ki, bizim iki düşmənimiz var. Gözə görünən və görünməyən. Gözə görünməyən düşmənlərimiz isə xəstəliklər, viruslardır. Sən öz yaşlarından viruslar necə qorunsunlar, necə olsunlar demək istəyərdin? Mən deyərdim ki, virustan əllərini çölə çıxdıqda ağızlarını maska və evə gəldikdə əllərini 20 saniyə və 3 dəfə yumaqlarını tövsiyə edirəm. Və hər hansı bir qonağa getdikdə onların maska bir də məsafə saxlamağını tövsiyə edirəm. Tibbi spirtdən istifadə edir ki, yeni qaydalara uyğun riayət etsinlər. Gəl indi gözə görünən düşmənlərimizdən danışaq. Hansılar ki, onlar bizim torbaqlarımızın yarısını işğal altında saxlayıblar, saxlamışdılar. Bəli, onlar bizim sevdiyimiz ölkə, sevdiyimiz şəhər Qarabağımızı əlimizdən almışdılar. Hər yerini işğaldan işğal etmişdilər. İndi isə Polad Həşimov, generalımız Polad Həşimov üçün bizim ölkə savaşımız başlamışdır. Bunun nəticəsində isə biz qalib ölkələrdən biri olduq. Mən əskərlərimizin qoluna qüvvət diləyirəm, qazilərimizə Allahdan şəfa diləyirəm və şəhidlərimizə isə ailələrinə başsağlığı verirəm, analarının əllərindən öpürəm. Çox gözəl Duyğu, sən görürəm ki, çox vətənpərvər, qayrıkeş bir qızsan. Sən bilirsənmi ki, bizim necə faiz torpaqlarımız işğaldan azad olunubdur? Mən həmişə televizorlarda baxanda görürdüm və baxırdım ki, yəni, bizim 20% torpaqlarımız işğaldan azad edilibdir. Və mən bunun üçün çox sevinirəm. Mən ona aid də bir şey yazmışdım. İcazə versəniz şeirimi gətirərəm. Qəlbimdəki Qarabağ, ağlar gülər Qarabağ, rəsimlərə baxarkən ağlayırdım uşaqkən, bayrağım ucalacaq, Ağdamda, Füzulidə, yaşa əziz Qarabağ. Qarabağ Azərbaycandır. Duyğu, sənin bu şeirin bizim çox xoşumuza gəldi, bizi çox kövrətdi və fəxr edici bir şeydir ki, bizim belə, vətənə qayğıkeş, gözəl övladlarımız var. Duyğu, bə sən bilirsənmi ki, işğaldan azad olunan torpaqlarımızın adları nədir? Bəli, mən onu bilməsəm, yəni çox pis olardım. Xocalı, Xocavən, Zəngivan, Qubadlı, Cəbrayıl, Füzuli, Xankəndi, Şuşa, Laçın, Kərbəcər və s.
Duyğun, sən bilirsən ki, bizim torpaqlarımız Müzəffər ordumuzun, Ali Başkomandanımızın Səyid Əsəsində işğaldan azad olunubdur. Bizim şəhidlərimiz var, hansı ki bizim üçün, bizim torpaqlarımız üçün canlarından, qanlarından keçirdi. Sən bizim şəhidlərimizi tanıyırsan mı? Mən, məsələn, burada bizim qonşularımızdan bir çoxu şəhid olubdur. Əhmədov Amal, Məmmədov Anar. Sonra Polat Əşimov var. Polat Əşimov. Mübariz İbrahimov, Dövlətzadə Cəbrayıl və s. Xudayar Yusifzadə və s. ki şəhidlərimiz var. Biz onların qarşısında, ruhların qarşısında baş əyirik. Onlar hər zaman bizim qəlbimizdə yaşayacaqlar. Çantış təhsil redaksiyası Gəncə şəhəri 27 saylı tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi olan Hüseynli Duyğu Şöhrət qızına ilin ən yaxşı fəxri fərmanı ilə tərtib olunur. Uğurlarım bol olsun, səsin hər zaman ucalardan gəlsin. Çox sağ olun, mən də sizə minnətdaram. Gəldiniz və məni buradan tərtifnamə verdiyiniz üçün təşəkkürümü bildirirəm. Çox sağ ol. Dövlətdən dəvə, övladdan nəvə deyilər. Bugünlərim şagirdimizin nənəsini tanıyaq. Bugünlərin özünü təqdim edə. Hüseynova Sahilə Beyxud qızı, Duyğunun nənəsidir. Mən isə sevinirəm ki, mən Duyğu kimi nəvəm var. Bacarıqlı, qabiliyyətli, gözəl, hər şeydən bilən. Çox sağ olun. Biz də minnətdarıq ki, belə gözəl nəvələr, belə gözəl vətən keşiyində qalan övladlar böyüdürsünüz. Sadəcə redaksiyası tərəfindən sizə təşəkkürlər bildirir ki, bu gündən bizə qapınızı, evinizi, süfrənizi açdığınız üçün minnətdarım sizə. Sağ olun, qadınım. Sağ olun. Çox sağ olun. Çox sağ olun. İnşallah. Köməyinizdə dursun. Allah belə həmişə bayrağımız uca olsun. Amin, Allah. Çox sağ olun. Günlərim Duyğu balamızın atası ilə tanış olaq. Buyurun, müəllim, özünüzü təqdim edin. Hüseynov Şöhrət Eldəniz oğlu. Çox gözəl. Müəllim, biz sizi təbrik edirik ki, sizin belə gözəl, qabiliyyətli, fəal, bacarıqlı övladınıza sahibsiniz. Buyurun, müəllim, ürək sözlərinizi deyə bilərsiniz. Duyğu balamı təbrik edirəm. Mənim inüstə qəbul olsun. Səsi yaxşı yerlərdən gəlsin balamın. Nə deyim? Öpürüm səni. Gəl öpürüm. Biz de sizin duanızda amin deyirik, istehlerinizle koşuluruq. İnşallah ki, kızınızın sesi uzalardan gelen bize gelip onları çekip yayınlayarak. Çok sağ olun ki, bizi evinizde konak ettiğiniz süperlerinizi sağ astınız. Sağ olun, sağ olun. Sağ olun. Sağdaş Təhsil Redaksiyası öz işine, öz fəaliyyətinə devam edir. Biz bu günler Məmmədovlar ailəsini konak edirik. Buyur, şagirdimizi tanıyaq. Məmmədov Rizvan Rövşənoğlu. Çok güzel. Rizvan, hansı məktəbdə oxuyursan? 21 saylı tam orta məktəbdə. Bilirsən sinifdə? 7-4 sinifində. 7-4 sinifində oxuyursan. Rizvan, məktəbdə ən çox sevdiyin müəllimlər kimlərdir? Deyə bilərsən. İradə müəlliməm, tarix müəlliməsi, sonra Üsalə müəllimə, Azərbaycan dil ədəbiyyat müəlliməsi. Bəs sevdiyin fənlər? Sevdiyim fənlər tarix, sonra ədəbiyyat. Ədəbiyyat, tarix, çox gözəl. Rizvan, biz bilirik ki, sən ən dəyərli vaxtlarını dərslərinə xərcləyirsən. Dərslərindən qalan vaxtlarını necə dəyərləndirirsən? Dərslərindən qalan vaxtımda evdə idman edirəm. Evdə idman edirəm. Dərslərimdə biraz daha da hazırlaşmağa çalışıram. Çox gözəl. Yəni boş vaxtlarını idman edərək dərslərinə ayırırsan. Bəs sənin hobbin nədir? Bilmək olar? Hobbim dərs oxumaq və idman etmək. Hobbin dərs oxumaq və idman etmək. Bəs həyatda sən idealın kimdir? Özünü ideal olaraq kimi tutmusan ki, mən böyüyəndə bu şəxsə oxşayacağam, bunun kim olacağam? Dövlətimizin bəzi prokurorları, polislərini. Yəni ki, dövlətimizə sadiq olan prokuror, polis işçilərinə bənzəmək istəyirsən. Yəqin ki, sən də arzuladığın peşə polisi olar. Bəli.
Yəni ki, arzuladığım peşə polislikdir. Çox gözəl. Bəs bilirsənmi, polis olmaq üçün nə etmək lazımdır? Dərslərdə çox çalışmaq lazımdır, idman etmək lazımdır. Fəal davranmaq lazımdır ki, polislik vəzifəsinə çatasın. Çox gözəl. Rizvan, biz səni tanıdıq. Biz indi istəyirik ki, sizin ailənizi tanıyaq. Ailə haqqında bizə məlumat verə bilərsəm, ailədə neçə nəfərsiniz? Ailədə 4 nəfərik. Atam, anam, bacım, mən. Anan, atam, bacım və sən. Atan adı, soyadı və nə işlə məşğuldur? Atam Məmmədov Rövşən. Rəqsaz kimi işləyir. Dəmir yolunda da işləyir. Çox gözəl. Bəs anan? Anam işləmir, evdardır. Məmmədova Svetlana. Bacım Məmmədova Günel. Dərsləri. 10-cu sinifdə. 10-cu sinifdə oxuyur. Çox gözəl. Biz səni və sən ailəni tanımağımıza çox şadıq. Rizvan, gəl səninlə biraz vətənpərvərlik haqqında danışaq. Sən bilirsən ki, Azərbaycan bu aralar öz sevincini, öz qələbəsini yaşayır. Hansı ki, bizim işğalda olan torpaqlarımız yağı düşmanın əlindən azad olunubdur. Bilirsən bizə faiz torpaqlarımız işğaldan azad olunubdur? 20%. 20% torpaqlarımız işğaldan azad olunub. Hansılar onlar? Onlar Cəbrayıl, Şuşa, Laçın, Xocalı, Kərbəcər, Zəngilan, Qubadlı və s. Və s. torpaqlarımız işğaldan azad olunubdur. Sən bilirsən ki, bizim torpaqlarımız müzəffər olduğumuzun, Ali Baş Komandamızın səyir əsasında işğaldan azad olunubdur. Bizim torpaqlarımız şəhidlərimizin qanı, canı vasitəsilə işğaldan azad olunubdur. Tanıyırsan bizim şəhidlərimizi? Polad Həşimov, Polad Həşimov, Mübariz İbrahimov. Dövlət Sadə Cəbrayıl, Xudayar Yusufzadə və s. ki, şəhidlərimiz var ki, bizim üçün, torpağımız üçün, canından, qanından keçiblər. Rizvan, mən çox sevinirəm ki, sənin kimi belə bir vətənpərvər, gözəl bir övladla müsahibə götürən veriş hazırlayıram. Mən istəyirəm ki, indi sən Çağdaş Təhsil Komandasının adından sənin ilin ən yaxşı fəxri fərmanına tərtib edəm. Gəncə şəhəri 21 sayı tam orta məktəbin qabaqcıl və dubulev şagirdi olan Məmmədov Rizvan Rövşənoğlu ilin ən yaxşı fərqli fərmanı ilə təqdim olunur. Təbriklər. Səsin ucalardan yazır. Sağ ol. Bugün isə şagirdimizin atası verişimizin monağıdır. Buyurun, mənim özünüzü təqdim edin. Məmmədov Rövşən Rizvanoğlu. Məlim, biz sizi təbrik edirik ki, sizin oğlunuz fərqli fərmanlara layiqdir. Yaxşı oxuyur, qabaqcı və nümunəvi şagirdir. Sizin öz övladınızda xeyir duanız nədir, arzu istəyiniz nədir? Mən bir ata kimi xeyir dua verirəm ki, evladım böyüsün, ali təhsilli olsun. İnşallah. Hökumətimizə qulluq eləsin, sağlamdan. Biz ona baxıq, fəxr edək. İnşallah ki, o günləri görərsiniz. Sizə çox sağ olun ki, minnətdarım ki, belə gözəl, qayğıkeş, mehriban bir övlada sahibsiniz. Çox sağ olun. Çox sağ olun.